Bərdə rayonunun Hacalı kəndində dövlədən iki baş iri buynuzlu heyvan oğurlanıb. Naməlum şəxs və ya şəxslər kənd sakini Amaliya Cəmalova məxsus təsərrüfatdan oğurluq ediblər. Dövlədə olan 21 baş iri buynuzlu heyvandan ikisi oğurlanıb. Bununla da təsərrüfat sahibinə 2500 manata yaxın ziyan dəyib. Gecə saat 12-də baxılıb mala. Bir də səhər saat 7-nin yaşında durulub ki, mallar yoxdur ikisi. Biz də polisə xəbərdarlıq vermişik, xəbərdarlıq eləmişik, gəliblər, baxıblar, gediblər. Amma onu da mən kreditlə almışam yəni, onu da qoq qeyd edək. 7000 kredit götürmüşəm. Nə banki də o, onun adı? Respublika banki. Ondan sonra da yenə Kapital Bankda yenə, yəni yoxlaya bilərsiniz, kreditimiz var. Təsərrüfat sahibinin sözlərinə görə, oxşar hadisə əvvəllər də baş verib. Bundan öncə kənddə fermerlərin xeyli mal qarası müəmmalı şəkildə yoxa çıxıb. 21 başın ikisini aparılıb, 2500 manatlıq mənə ziyan dəyib. Ümumiyyətlə, şübhələndiyiniz şəxs var? Yox, şübhələnmirəm heç kimlə. Amma bu kənddə dediyiniz kimi də son zamanlar? Son zamanda bəli. 2 ildir bu kənddən oğurluqlar olur. 25 mal oğranıb. Yəni bunu baxan yoxdur, araşdıran yoxdur polis şöbəsi. Yəni bugünə qədər o oğurluqlar faktının heç birini açılmayıb? Yox, heç birinin üstü açılmayıbdır. Amma mən sizdən artıq dərəcədə xahiş edirəm ki, polis orqanlarından da mənim bu işimin üstü açılsın. Mən özüm başsız qadınam, yedəyimdə 2 uşaq. Mənim uşaqlarım körpə qalıb. Ona görə sizdən artıq dərəcədə xahiş edirəm polis orqanlarından, Mehriban xanımdan xahiş edirəm mənim bu işimin üstünü açılsın, araşdırılsın. Zərər çəkən məsələ ilə bağlı Bərdə rayon polis şöbəsinə müraciət edib, lakin hələ də mal qara tapılmayıb. Bu istiqamətdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam edir. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Bərdə.